Hörmətli xanım sədir, hörmətli deputatlar, ürəyim yanır deyə danışıram. Bir sıra istisnalar olmaqla sahə göstərilsin ki, rüşvət, özbaşınalıq və libasını dəyişmiş korrupsiya yoxdur. Desinlər görək, harada büdcə talançılığı yoxdur. Oğurluq edilmir, vəzifələrini isə qanunda yazılan kimi edirlər. Qoy mətbuatda çıxış edib desinlər ki, mən siz deyən kimi deyiləm, əmək haqqımla dolanıram, sərvətim aylıq maaşımla formalaşıb. Qoy mən də öyrənim onu, qoy vətəndaşlar da öyrənsin ki, maaşla məmur necə milyoner olur. 1000, 10000, 100000 hektarlarla torpaq sahəsinin sahibi necə olur? Meşələri, dənizi necə hasarlayır? Əmək haqqı ilə onlarla yüzlərlə mülk, zavod, fabrik sahibi olur? Maaşla xaricdə adaları necə alır axı? Bu ölkənin əksəriyyət vətəndaşı bu qədər sərvət istəmir. Hər kəs normal sadəcə yaşayış istəyir. Niyə belə danışıram? Görürəm ki, cənab prezidentin tapşırıqları da xalqı razı salacaq səviyyədə yerinə yetirilmir. Hər çıxışında nə qədər xəbərdarlıq edilir, prezident təyinat edir, amma insanın içini görmək olmur axı. Sonrakı addımlar yalnız prezident İlham Əliyevin məsuliyyəti deyil, biz deputatlar da çılpaq həqiqətləri deməliyik. Ölkə yağlı sanki əbbəkdir, dalaşıb, daraşıb talayırlar. Biznes imtiyazla, iş imtiyazla, vəzifəyə təyin etdirmək kimlərinsə monopoliyasında, hara əl atsan, hamısı tutulub, qalanları ac qalmamaq, ölməmək üçün yaşamalıdır. Xahişsiz, minnətsiz hər kəs bir tərəfdən əbbəyi parçalamalıdır. Xahiş edirəm, xahiş edən mənim, sizin, bizim kim olur? Onun da bir xahişini ala başına, kül başına edib yola verirlər, qalanını bahanələrlə etmirlər, seçiciyə görə minnət də qoyurlar. Bizim xahişimiz seçiciyə görədir. Bu ölkəni talayanların, bu ölkənin varidatını uğurlayanların, bu ölkədə qeyri-qanuni yollarla varlananların bu dövlətin qurulmasında ya rolu yoxdur, ya azdır. Bu qurulan dövlətin saxlanılmasında bizim və sizin kimi əli qabarlı, alnı tərli, ömrünü qorxu, hürkü içində keçirənlərin, gözünə çanlar məşəqqətlər içində və məvacib ilə yaşayanların, dövləti və dövlətçiliyi qoruyanların rolu və haqqı var. Oğurluq, yalançılıq, şişirdilmiş tərif, layiq olmayan adamın qabağında əyilmək, yaltaqlıq cəmiyyəti inkişaf etməyə qoymur. Arxasında güclü məmur əli olmayan bir çox müəssisələr normal işləyə bilmir, yaxud bağlanır. Neçə biznesmenin zavodu, fabrik əlindən alınıb, biznesini təhvil verib qaytarsınlar onu özlərinə. Qoy bu ölkədə iş adamlarının, sərmayəçilərin inamı yaransın. Əvvəlki dövrlərdə bilirsiniz mi, neçə iş adamının evini yıxıblar? O ev yıxanların xeyli hissəsi əlini qolunu uzadıb gəzir. Neçə iş adamını qəbul edirəm, birinin 2, 3, 5, 10, 20 milyonunu tutub əlindən alıblar. Bizim birinin 10 milyonlarla dəyərində olan obyektlərini, birinin zavodunu, birinin fabrikini, birinin pul gətirən biznesini tutub alıblar. Qardaşım, DTX əməliyyat keçirir, seyiflərdə, evlərdə, xaricdə, daxildə pulların da xeyli hissəsini müsadirə edir. Qalanını da sonraki mərhələlərdə başqaları edir. Verilir. DTX-nin vəzifəsi bununla bitdi. Bəs sonra ağzına can dolu şkaf və seyiflər götürülür. Niyə o zərər çəkənlərin pullarını qaytarmırlar? Zərər çəkənləri gətirib üzə durdururlar, pullarınızı geri verəcəyik, onların üzünə durun. Həbsdən sonra bütün instansiyalarda pulların mənimsənilməsi gedir. Bilirsiniz ki, artıq inamını itirmiş, qəbullarda gözləmək, şikayət ərizəsi yazmaq istəməyənlə qədər zərər çəkən var ki, yaxın gəlməyib. Çünki bilir ki, çox şey gözə külüfürməkdir. Onlar sadəcə istifadə olunmaq üçün alətdir və zorla əllərindən alınanın yarısını da geri qaytarmaq üçün, yarısını da rüşvət verməlidir. Biz dövlət qurmamışıq ki, onu bu şəkildə talan etsinlər. Vəzifə daşıyanların xeyli hissəsində heç bir haqqı yoxdur, amma özlərini elə aparırlar ki, elə bil dağıdıb yeyirlər ki, elə bil bu dövləti onlar yaradıb və öz şəxsi məqsədləri üçün. Xeyr, bu dövləti quranların çoxu nimdaş kostyumda və möhtac yaşayır. Qurulan dövlətin qorunmasında iştirak olmayanların qəbulunda boynunu bükür. Biz Ermənistanla müharibəni qazandıq. İndi daxildə müharibə elan etmək və normal cəmiyyət quruculuğuna mane olanları cəzalandırmaq zamanıdır. Təşəkkür edirəm. Amma problemlərin bir dəfəlik və kökündən həlli, imkan pəncərələrinin açılması, kütləvi iş yerlərinin yaranması üçün dövlət birmənalı bizneslə məşğul olmaqdan kənarda dayanıb, yalnız və yalnız tənzimləyici, nizamlayıcı və nəzarətçi rolunda olmalıdır. Bunun üçün gərək rəsmi və qeyri-rəsmi qadağalar da aradan götürülsün. Niyə Azərbaycanda rəsmi milyoner və milyarder yoxdur? Onlarla var, amma gizlənir, çünki qorxur. Biz bu yolu açmalıyıq.
ancaq və ancaq ölkəyə qaytarılan və sərmayə şəklində yatırılan vəsaitlər üçün də maliyyə amnistiyası qəbul etməliyik ki, kütləvi iş yeri yaratmağa xidmət etsin. Bunun üçün ən yaxşı zamandır. Onsuz da xaricdə də pul saxlamaq artıq təhlükəlidir və bunu görürük və bir gün onsuz da ya tutub əlindən alırlar, ya da sanksiya qoyub donduracaqlar. Biz bunu artıq bir çox ölkələrin timsalında da görürük. Heç zaman ölkədə hər şeyin bərbat olduğunu demək fikrində də olmamışam. Xeyli az qala 100% şəffaf işləyən dövlət qurumları da var. İş adamlarından aldığı məlumat deməyə əsas verir ki, qanunu bilən və vergini şəffaf ödəmək, vicdanlı iş adamı olmaq istəyənlər üçün vergi xidməti ən ciddi şəffaflıq nümayiş etdirən xidmətlərdən biridir. Elə iş adamları müəssisələr var ki, vergi məmurunun simasını 3-4 il əvvəl görüb. Təbii ki, mən bunu alqışlayıram. Pensiya yaşının artan xətt üzrə getməsinə qarşıyam. Hazırda qanunda bəzi müsbət məqamlar əksini tapıb və bunları bəyənirəm dediyim kimi. Ümumilikdə isə əmək pensiyaları haqqında qanuna 2017-ci ildə edilmiş dəyişikliyi ədalətsiz yanaşma hesab edirəm və düşünürəm ki, bu ədalətsizliyi aradan qaldırmaq lazımdır. Bildiyiniz kimi, əmək pensiyaları haqqında qanunun 7-ci maddəsində nəzərdə tutulmuş qadın və kişilərin yaş həddi demək hər il 6 ay artırılır. Niyə qarşıyam, izah etməyə çalışım. İnkişaf etmiş ölkələrdə yaş həddi belədir. Amma biz öz vətəndaşlarımızın yaşayışını onların pensiyacılarının yaşayışı və həyat tərzi ilə müqayisə edə bilmərik. Onların pensiyacısı pensiyası ilə təyyarəyə minib istirahətə, gəzməyə gedə bilər. Başqa ölkədə yaşayan nəvəsini görməyə də təyyarə biletinə pulu çatar. Laxlayan sağlamlığını bərpa etmək üçün sanatoriyaya da getməyə pensiyası yetər. Bizdə isə orta və aşağı yaşayış həddi malik olan vətəndaşlar bir ildə pensiyalarını yeməyib, hava ilə duranıb yıxsalar yenə də çatmaz. 10 milyonluq əhalimizin də yarıdan çoxu bu təbəqəyə aid pensiyacılardır. Kənd yerində yaşayan kişi və qadın harada işləyib özünə pensiya kapitalı yıxsın? Kənddə, rayonda, şəhərdə hansı zavodda, fabrikdə işləsin? Biz onlara ləyaqətli, rəqabətli iş yeri təklif edə bilirikmi? Mən pensiya yaşının artan xətt üzrə getməsinə və inkişaf etmiş Avropa ölkələrinin səviyyəsinə çatmasına onda razılaşardım ki, biz öz vətəndaşlarımıza ləyaqətli iş, yüksək və rəqabətli əmək haqqı və tibbi xidmət təklif edə bilərdik. Baba və nənələrimizi, övladları və nəvələri dolandırır. Bizim bu milli mentalitetimiz və ailə dəyərlərimiz olmasa, onlar küçədə, aptekin önündə ölər ya da çoxu evin içində ölü tapılar. Ona görə də birinci ləyaqətli həyat, iş yeri, sağlamlıq, ümid və sonra pensiya yaşı. Ümid edirəm ki, təklifimi aidiyyatı qurumlar ədalət tərəzisinə qoyub ölçəcəklər. Təşəkkür edirəm.